الحمد لله الذي لا يبلغ مدحته القائلون ولا يحصى نعماءه العاطون ولا يؤتي حقه المجتهدون الذي لا يدركه بعد الهمم ولا يناله غوص الفتن ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا بالقاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المكرمين المنتقبين ولا أن الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد فبسم الله الرحمن الرحيم اللهم كن لوليك الحجة بن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا. <applause> حتى تسكنه ارضك طوءا وتمتعه فيها طويلة اللهم العن قاتل فاطمة الزهراء سلام الله عليها. السلام عليكم ورحمة الله وبركاته. <applause> <applause> بوم هزن واقام الى Sərvər Ələmdəli Əmr İmam Zamanə əcəlləllah təala fərzəcə-hü şərifə vəhsallığ arz edirik. Məsaniyəm bütün möminlərə, şiiylərə bu münasibətlə alaqədar təhsiliyyət arz edirik. İnşallah bu günkü mövzumuz da Hazreti <coughs> Zəhra salamullah əleyha ilə xitamlanacaq bir mövzudur. Bu gün inşallah Əli əleyhissalamdan xanım Fatimə Zəhra salamullah əleyha barədə Bircə hədis oxuyacağam, fəqət bir hədis oxuyacağam. <coughs> Lakin hədisi yaxşı başa düşmək üçün hədisi deyəni tanımalıyıq. Söz o vaxt, söz ular, söz o vaxt qiymətli olar ki, sözü deyən şəxsin özü əzəmətli olsun. Quranın sözləri, ayələri ona görə müqəddəsdir ki, o kələmlərin sahibi özü müqəddəsdir. Ona görə qiymətlidir, əladır, ən yüksəkdədir ki, sözün sahibi ən yüksəkdədir. Peygamber Əkrəm sallallahu alayhi ve, ve sellem Ali alayhissalam barədə buyurur ki: "Əliyun ma'al -haq haqq vəl haqqo ma'a Ali." Ali haqladır, haqq ilə birgədir və haqq da Ali ilə birgədir. Başqa bir hədisində buyurur ki: "Əli haqqın başına dolanır, haqq da Əlinin başına dolanır." Əbu Zərinin qulamı deyir: "Cəmel muharibəsində gözüm Aişəyə sataşanda Ürəyimə titrəmə düşdü. Diqqət eləyirsənsə, gəl mətləbə. Əbu Zəhrin qulamı Cəməl muharibəsidir. 2 dənə müsəlman qarşı-qarşıya gəlib bir tərəfdə peyğəmbərin arvadı Aişə böyük bir orduya başçılıq eləyir. Digər bir tərəfdə peyğəmbərin xəlifəsi Əmirul-Müminin -əl Ali ibn Əbi Talib aləyhissalatu və salam O da böyük bir orduya başçılıq eləyir. Bu deyir ki, mən çox çaşbaş qaldım. Bilmədim nəyliyəm. Qalbıma elə bir narahatçılıq yarandı ki, bilmədim Əli tərəfdə olum, ya Ayşə tərəfdə. Bir tərəfdə peyğəmbərin arvadı, digər tərəfdə Əli əleyhissəlam. Müharibə bitdikdən sonra gəldim peyğəmbərin xanımı Ümmü Sələmənin yanına. Dədim, nə yemək üçün gəlmişəm, nə də pul üçün. İçimdəki narahatçılığı qaldırmaq üçün gəlmişəm. Cəmal müharibəsində çox narahat idim ki, Ayşə tərəfdə olmalıyam, yoxsa Əli tərəfdə? Amma qərarı aldım Əli tərəfdə vuruşum və elə də elədim. Amma narahatam buna ki, mən düz elədim yoxsa düz eləmədim? Sən də peyğəmbərin yoldaşısan, sənin haqqında gözəl sözlər var. Peyğəmbər səni çox tərif edib. Mənim bu narahatçılığıma bir çare qıl. O müsalləmə cavab verir. Qaləs, eh, qalet əhsant. Əhsant, yəni düzəlməsən. Halal olsun sənə. Səmi'tu Rasulullah yaqulu. Mən Allahın Rəsulundan eşitmişəm o müsalləmə deyir. Belə deyərdi Allahın Rəsululu. Aliyun ma'al Qur'an vel Qur'anu ma'a Ali. Ali Qur'anladır, Qur'an da Ali ilədir. La yefteri. Hətta layeri də aləl hauz. Bu ikisi bir-birindən ayrılmaz kövsərə gedər. Tağ kövsərə gedər. Amma və xasse hamısı deyir ki, bu hədis səhihdir. Şərt hədisi bilmək yox, həqiqətən anlamaqdır ki, mühüm olan burada bu hədisi başa düşməkdir. Əli Qur'anladır, Qur'anda Əli ilədir cümləsini bu birgəlik anlamaqdır. Gərək budur ki, incəliyə və bu ikisinin birgəliyinə, birliyinə diqqət olunsun. Quran və Əlinin alayhissalatü və salam belə olduqda gərək bir neçə ayə oxuyaq. Əgər Quran Əli ilə birgədirsə, alayhissalam əmirul əl möminin Əli ibnə Talibə alayhissalatü və salamladırsa və Əli əmirul əl möminin də Quranladırsa bu sabitdirsə bizə bir neçə Quran ayəsi oxuyaq bu nisbəti bu aradakı nisbəti başa düşəcək. Görəy, doğrudan da bu kəlmə necə əzəmətli bir kəlmədir. Əmirül-Müminin necə nəhəng bir varlıqdır. Sadə üstündən keçləsi, yanından ötüləsi bir şəxsiyyət deyil. Əl Əli əleyhissalam, Əli əleyhissalamla Qur'anı Xudavənd mütalilün əzəmətli peyğəmbəri bir yerdə qərar verir. Baxaq ayələrə. Baqə 77-79. Allah Qur'an haqqında buyurduqlarına baxacağıq. İnnehu l Qur'anun karimun fi kitabin maknun. O bir Qur'an-ı kerimdir gizli bir kitabın içindədir. Layemessuhu illel mutahharun. Pak olmayanlar Qur'ana yaxın düşə bilməzlər. İndi baxaq. Pak olmayanlar, yəni Əliyə yaxın düşə bilməzlər. Pak olmayanlar Əlin yanında ola bilməzlər. Ya Əli, mömin sənə düşmən olmaz, münafıq səni sevməz. Mömin pakdır, münafıq nal təmizdir. Görürsən? Hədisi qoyursam bunun yanına Qur'an buyurur ki, paç olmayanlar Qur'anə yaxın düşə bilməz. Əli rəsulullah də Qur'anla bir yerdədsə, napaç olanlar Əli rəsulullah də yaxın düşə bilməzlər. Necə ki münafıq Qur'anı da sevmir, Əli əleyhissalatu vesselamı da sevməz. Daha dərin mənası budur ki, mütləq paç olmayanlar Əmirul əl Müminin Əli ibn Əbi Talib əleyhissalatu vesselamı tanıya bilməzlər. Mütləq paç olanlar kimlərdir? İnma yuridullahu li yushibankumur ruzahnal bayt <coughs> ve yutahhirakum tatheera ehzab ayə 33 Bu da bundan qeyri deyil Allahın mütləq iradəsidir. Budur ki siz ehli beyti bütün çirkinliklərdən təmizləsin, sizi pak və pakizə qərar versin inşallah. İkinci ayə. Tebarakellazi nazzalal furqan ala abdi li yekuna lil alamin nadira baxı zəyin tərcüməsinə quran haqqında deyir Allah. Təbarək eldir, ucadır, pakdır. O şəxs ki, fürqanını öz bəndəsinə, yəni Həzrəti Peyğəmbərə nazil elədi. Niyə? Liyakuna lil-a'lamina nazira. Ki həmin quran aləmləri qorxudan çəkindirən, cəhənnəm atəşindən uzaqlaşdıran olsun deyə. Demək Əli əleyhissalam da alemləri ilahi əzablardan, cəhənnəmə getməkdən qorxudandır və ona itaat vacibdir. Hər kəs istəmir getsin cəhənnəmə mütləq bu kişinin yanında qərar tutmalıdır. 3-cü ayə. Allah Quran haqqında buyurur ki: "Lə ye'atihil batil min beyni yadayhi və lə min xalfihim." Qur'ana öndən və arxadan batil yol tapa bilməz. Bəs Əmilə-l-Mü'minin Əli ibnə Nabi tələbəyhissalatu vəssalamə də batil öndən və arxadan yol tapa bilməz. Niyə? Çünki Qur'an Əli ilə birgədir, Əleyhissalam. Əli Əleyhissalam da Qur'anla birgədir. Qur'an haqqında Allah nədirsə Əli Əleyhissalamə də etdi. <tuh> Vənəzzəlnə əleykəl-kitab Bir sene ele bir kitap nazil etmişik. Tebiyane li kulli şey. Her şeyi beyan eleyen kitaptır. Ali Aleyhisselam da her şeyin beyanın bilen şahsıdır. Demə Əli Əleyhissalam da hər şeyi bəyan edən şəxsdir. Necə Quranda hər şey var, Əli Əleyhissalatü vesselamın da elmində hər şey var. Bəs Quranın əzəmətini anlayan Əli Əs-salamı da anlayar. Əli Əs-salamı da başa düşər, Əli Əs-salamı da dərk edir. İmam Sadiq Əleyhissalam buyurur ki, Həzret Peyğəmbər sallallahu əleyhi və səlləm sallallahu əleyhi və səlləm belə buyurardı Quran barədə. "La tuhsa əcaebuh." Quranın qəribəlikləri sayılıb qurtarla bilməz. Quranda belə eca ecazlar var, qəlibəliklər var, dərinliklər var. Bunlar sayılıb qurtarla bilməz. Və la tubla gəraibuh. Quranın möcüzələri bitməz. Lahu tuhumun və ala tuhumih tuhumun. Quranın dərinliyi var və Quranın hər bir dərinliyinin öz dərinliyi var. Demək Əmir-ül-mömininin də qələbəlikləri bitməz, sayı qurtarmaq mümkün deyil. Mümkündür bu kişini sayib qurtarma olmaz. Möcüzələri bitməz. Ondan sonra onun da dərinlikləri var, öz dərinliyinin də öz dərinlikləri var. Bu bu əzəmətə sahib olan bir şəxsiyyətdir. Pey, e, mən bir qissəni istirəm yadıza salım sadəcə olaraq Seyyid Haşim Bəhrani Rəhmətullahı əleyh Mədinətul Müaziz kitabında qeyd eləyir bu hadisəni ki, bir yəhudi ilə Əli əleyhissəlatu vesselam yol yoldaşı olurlar. Əlbəttə yəhudi bilmir yanındakı kimdir. Gəlirlər bir vadi, göl vadisindən keçəndə yəhudi bir kiçik kəlmə deyir: "Su, suyun üstündən keçir otaya." Və o yana keçir Əli əleyhissəlam da qalıb bu tərəfdə. Deyir: "Ay şəxs, ay ey kəs, sen benim dediklerimi, sen benim dediklerimi diye bilseydin, ben neler dedim, ne inedim, o sözleri sen de bilseydin eğer, sen de bu suyun üstünden geçerdin batmadan. Aleyhisselam ona ki, diyan yerinde, ey haza, ya haza, mekanek, yani diyan yerinde, dayan. Ondan eliyle bir iki tane böyle bir işareler edir suya. Su dönür olur, daş. Veya bizim dilinden deseyi kristallaşır. Əli rəsulullah təsəlləm atı ilə keçir üstündən. Bu şəxs təəccübə düşür. İlahi, bu kimdir? Sən kimsən? Sən nə dedin? Bu su daşa çevrildi. Əli rəsulullah deyir, sən nə dedin? Suyun üstündən keçdin. Deyir, mən dedim Allahə ci ilahi sənə and verirəm sonuncu peyğəmbərin vəsisi nə? Bu sözü dedim suyun üstündən keçdim. Əli rəsulullah buyurur ki, həmin o şəxs mənəm. Sən Allahə mən and vermisən. Görsənəmirəm, mən inkiarli verilərləri bitməz. Gəlib deyirlər elə indi salama ki, İsa alayihis salam suyun üstündə gezir. Yerin, göyün tarazlığını saxlayan kişi gör nə deyir? Deyir, əgər yəqin yuxarı olsaydı havada gezərdi. Suyuya təkçi edib gezməyə, yəni bir şey deyil. Suya söykənib gezməyən yəni bir şey deyil. Havada yəqinli lap yüksəkdə olsaydı, ən yüksəkdə olsaydı o havada gezərdi. Bu qədər əzəmətli bir şəxsiyyət də bu mövzuya müttədi yandır. Sözün tam həqiqi mənasında insanlar bilmədilər, anlamadılar, anlamayacaqlar əlbəttə budur. Öz yerində elə bir günəşdir ki, ancaq şüasını görə bilərik. Özünə yaxınlaşmalıdır, özünə baxmalıdır. Gözlər kör olar, ağıllar idrakini itirər, yaxınlaşmaq da mümkün deyil. Sadəcə bir şüası, bir o, necə deyirlər, su daşar e, bir kasadan Çılanar ətrafına. Ha bax o o misalda o e, minvalda biz bir qədər Həzrət Əmirəlmüminin Əli ibn Əbi -Əl Tâlibəleyhissalatu vesselam haqqında məlumatlıq. Peyğəmbər sallallahu əleyhi və səlləm Əli əleyhissalam Qur'anladır deyib, deyanmır. Deyib deyanmır ki, təfəkkür sahibləri ilə başa düşsünlər ki, Qur'an qabağdadır, Əli əleyhissalam onun arxasında da. Xeyr, belə deyil. Deyir Əli də Qur'anladır. Yəni bunlar birdilər, paraleldilər, bərabərdilər lən iftira qadılar ayrılmazdılar bunlar bir-birlərindən bu hədisin səhili deyənlər bu hədisin həqiqətinə yol tapmaq üçün qəflətdən görəsən özləri nə vaxt ayrılacaqlar buraya qədər danışdığımız Əli Əleyhissalatu vesselamın Qur'anda olan nisbəti barədə idi. Qur'anda olan nisbəti barədə idi. İkinci mövzu vücud aləminin ən əşrəfi olan Həzrət Məhəmməd sallallahu alayhi və alihi və səlləm ilə Əli Əleyhissalam arasında olan nisbət. İkinci mövzumuz budur. Deyəcəyim hədisləri dəfələrlə eşitmişik. Bu hədislər ammə və xassəni kitablarında mötəbər sənədlərlə qeyd olunub. Əli Əleyhissalamla peyğəmbər arasındakı fərq Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, bu sənədi ən mütəvətir olan hədisdir. Hansıdır? Harun və Musa nisbəti olan hədis. Peyğəmbər əleyhissalama buyurur ki, mənim sənə olan nisbətim Musa'nın Haruna əleyhisselam olan nisbəti kimidir. Bir fərqlə, məndən sonra peyğəmbər yoxdur. Musa'nın Haruna olan nisbəti nədir? Musa'nın Haruna olan nisbəti budur ki, hər ikisi ilahi funksiyanın daşıyıcısıdır. İkincisi Harun alayhissalatü vesselam Musa'nın xəlifəsidir. Xəlifəlikdən əlavə də peyğəmbərliyə sahibdir. Musa alayhissalatü vesselam yerindəki qoyub gedirdi həzrəti Harunu harasa eynən həzrəti Musa alayhissalam hansı səlahiyyət səlahiyyətlərə sahib idisə Harun alayhissalatü vesselam da həmin səlahiyyətlərə sahib olurdu. Bir fərq var deyirsən ya Musa ilə Məhməd arasında. O da budur ki, məndən sonra peyğəmbər yoxdur. Məndən sonra peyğəmbər yoxdur. Qurani Kəlimdə yadıma düşmüşkəndiyəm deyim, Əli Əlihəssəlatu vəsəlam hədislərinin birində buyurur ki, e, ki Usul Kafidə də bu keçib, ondan sonra Biharul Ənvarda da bu keçib. Əli Əlihəssəlatu vəsəlam buyurur ki, e, mən 4-cü xəlifəyəm. Bu ifadəni istədir. Ardicada ardın da deyir. Bizim müxaliflərimizin, xüsusən də habilərin bilirsiz, işi peşəsi bundan ibarətdir ki, hansısa bir həccəsi hardansa kəssin desin. Bunu götürürlər əllərinə, dillər görürsüz. Əli əleyhissalam öz öz dili ilə deyir ki, mən 4-cü xəlifəyəm. Yəni məndən qabaq frans kəsdil, ondan qabaq frans kəsdil, ondan da qabaq frans kəsdil. Mən də 4-cü xəlifəyəm. Özünü 4-cü xəlifə kimi təqdim edir. Amma siz Siz deyirsiniz ki, Əli rəzıhallahu əleyhi və səllamu birinci xəlifədir, həqiqi xəlifədir və s. Əlbəttə, gəlin deyim, bura muğalitə edirlər bu işdə. Hədisin ardı var. Əli rəzıhallahu əleyhi və səllamu deyir ki, mən 4-cü xəlifəyəm, ardı var. Birinci xəlifə Həzrəti Adəm'dir. Allah Qurani Kərimdə onun xəlifəliyi barədə danışır. İkinci xəlifə Harun əleyhissalamdır. Allah Quranda Musa'nın xəlifəsi kimi onu təqdim edir. Üçüncü xəlifə Həzrəti Təvuddəli Əli (s.ə.)-dir. 4-cü xəlifə isə mənəm. Allahın təyin elədiyi 4-cü xəlifə mənəm. Demək, Peyğəmbər ki, buyurur: "Sənin mənə nisbətin Musa'nın Harun olan nisbəti kimidir. Mən bir, bir şərtlə ki, məndən sonra peyğəmbər olmayacaq." Yəni Əli can, fərqimiz budur ki, Allah qərarı alıb mən sonuncu peyğəmbər olum. Lakin Əntə minni və anə minş sən məndən sən məndə səndənə fərqimiz yoxdur. Nurun vahid. Biz bir nur idik. Hədisdə deyir Peyğəmbərəkrəm biz bir nur idik, biz eyni nur idik, geldik Əbdülmüttəlibdə nə olduq? Hətalandıq. Nurun bir hissəsi keçdi Əbdullaha, digər bir hissəsi keçdi Əbu Talibə. Yəni mənim nurum Peyğəmbərdir. Mənim nurumu keçdi mənim atama. Ə, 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 ə Əmim oğlu, qardaşım, əxim, Əmir Əl-Mü'minin Əli Əleyhissəlamın nuru keçdik kimi atası Əbu Talib Əleyhissalatu vəsəlam. Başqa hədisdə buyurur: "Əliyün minni və anə min Ali Peyğəmbər nisbətin öz nisbətini gör." Necə bildirir Əli Əleyhissəlama. "Əli məndəndir, mən də Əli-dənəm." Nə qədər mühüm bir məsələdir. Biz eyni nuru Eyni hidayət üstündə addımlayırıq. Eyni kəlmə. Nə zərrə boyda o məndən geridə qalıb, nə zərrə boyda mən ondan geridə qalmışam. Nə o mənim bir dediyimi iki edib, nə mən onun bir dediyini çeləmişəm. Nə o ilahi hidayət mövzusunda məndən artıqdır, nə mən ondan artıqam. Diqqət elin. E, Burda məsələlərə diqqət eləyin ki, yəni hidayət məsələsində Əli əleyhissalam 100-ə 100 yüz tükə tük, gözə göz məndən eynidir. Eyni səviyyədədir, eyni paralel addım atırıq. Hardasa mənə bir etiraz eləmir, bu niyə belə elədin? Bu belə olmamalı idi vəsəl vəsəl. Bu cürdə şeylər olmayıb. Necə ki bəziləri nə qədər etirazlar ediblər. Hətta bəzi yerlərdə deyiblər, bu doğrudan görəsən peyğəmbərdir. Bu cürdə ifadələr istifadə edirlər. Ki bu kitablarda var, üstündən indi keçirlər, göz ard edirlər. Hə insan da deyib də özləri bilər, biz elməhliyik, biz taaqqul ehliyk biz belə şeylərdən uzağıq biz belə şeyləri qəbul etməmişik etmirik etməyəcəyik də ki peyğəmbərə iynənin ucu boyda yox ha iynənin ucu boyda ondan on 10 dəfədə aşağı balaca bir qədər peyğəmbərə və alə peyğəmbərə şüşk eliyən tayfalardan deyil peyğəmbərə xüsusən peyğəmbər bunu ki anə və aliyun min nurin vahidin ali və mən bir nuruq əli əntə nəfsi bu ifadə çox mühümdür. Əli sən mənim özümsən. Sən mənim özümsən, sən mənim varlığımın özüsən. Bunu bunu işlədən şəxs sevgi məhəbbət üstündən demir ki, sən mənim özümsə. Bunun üçün bu sözü işlədən şəxs və ma'yəntəku anil hava diye öz özün havasından, öz nəfsindən heç nə deməyən adamdır bu. Bu nə desə Allah deyir. Və ma'yəntəku anil hava inhu və illə vehyun yuha diye bu özündən heç nə deməz hər necədirsə Allahın sözünü deyir. Deyir: "Əli, əntə nəfsisən, sən mənim özünsən." Özü mən, öz şəxsiyyətimin özünsən. Necə ki Quranda Allah buyurur, onlar çə qarğışdaşmağa getmişdirlər, məşhurdur. Hamınız elhamdülillah əzbərə bilirsiniz. Necə ki Quranda deyir Allah deyir ki, "Nəd'u abna'ana və abna'akum və nisana və nisakum və anfusana və anfusakum." Gətirin, çağırin oğlanlarınızı, sağ olun. Gətirin oğlanlarınızı, gətirək oğlanlarımızı. Gətirin qızlarınızı, gətirək qızlarımızı, yəni qadınlarınızı da dursun. Gətirin özünüzü, gətirək özümüzü qarğışa, o qarğışa gedəndə. Övladlaroğlu oğlanlarınızı gətirin, Həsən Hüseyni aparır, əleyhissalam. Qadınlarınızı gətirin, Fatimə Zəhra salamullah əleyhə ona aparır. Özünüzü gətirin deyəndə Əlili salam aparır. Yəni ə, bu mənim özümdür. Bu mənim canımdır. İndiki Əlili salam oldu peyğəmbərin özü. Ha, gör nə böydə bir dana mətləbə gəlib çatırıq. İndiki Əli Əleyhissalatu vesselam oldu peyğəmbərin özü, demək Qurani-Kərimdə peyğəmbərə deyilən sözlər Əli Əleyhissalama dair. Va bu da vabudu yekəlik. Va bu da dəhşət. Bu da əzəmət, bu da böyüklük. Qurani-Kərimdə Əli Əleyhissalatu vesselama deyilən sözlər, ələyh, peyğəmbərə deyilən sözlər Əli Əleyhissalama dair. <laughs> İnsanların bazılarının yüreğine ağrıdır bu cümleler. Niye ağrır senin yüreğin? Ne olup? Ne baş verir? Ne problemin var senin ehli beytinin ehl Allah peygamber bari neler buyurur. Başta ya biraz. Nisa suresi ayı 113. Ve ellemek ma lem tekun ta'lem ve kana febbullahi aleyke azimâ. Evveli de dehşetti ahırı da dehşetti. Ve ellemek ma lem tekun ta'lem Bilmədiyin hər şeyi öyrədibsən Allah. Peyğəmbərə deyir. Xodavəndə məta bilmədiyin bir şey qalmayıb. Sənin bilmədiyin bir şey yoxdur. Bilmədiyin hər şeyi öyrədib sənə. Bu sözü peyğəmbərə deyir Allah. Bəli. Demə əleyhissələmatdə -əl -əl ait. Bilmədi bir şey yoxdur. Sonra nə deyir? Və kənəfəllullahı əleykə azima. Allahın sənin üzərində olan fəzli çox əzəmətlidir. Çox çox əzəmət. Bir də nə peyğəmbər üçün bu sözü deməyib, xuda bəndə demədi. Allahın fəzli nədir? Sayib qurtarmaq o Allahın fəzlidir. Rəhmət içində, məxfirət içində, ilim içində, möcüzələr içində, qəribəliklər içində Allahın fəzli, mələkət içində, qeyb içində hər şey. Deyir Allahın sənin üzərində olan fəzli çox əzəmətlidir. Demək, Əliyəleyhissalatu vesselamə də Allahın fəzli çox əzəmətlidir. 2-ci ayə. Qələm 4. <coughs> və innəka la'alə xuluqin əzəm sən əzəmətli əxlaq sahibi sən demək Əli əleyhissəlatu vəsəlam da əzəmətli əxlaq sahibidir ə peyğəmbərin özüdürsə buda peyğəmbərin özüdürsə Əli əleyhissəlatu vəsəlam ki peyğəmbər özü deyir əntə nəfsi sən mənim özümsən mənim sənin olan münasibətim Harunun Musa olan nisbəti kimidir? Bir fərq nə qalımızda bir peyğəmbərlik məsələsi var ki, məndən sonra peyğəmbər yoxdur. Bu həddəd isə Əli Aleyh Əleyhissalam peyğəmbərlə eynilikdədirsə, deməli peyğəmbər üçün Allah buyurur: "İnneke ləalā xalqin azim", sən əzəmətli əxlaq sahibisən. Demək Əmirül-Müminin -əl Əli Aleyh Əleyhissalatü vəsəlam da bu şəində, bu rütbədə peyğəmbərlə bərabərdir. Onun da əzəmətli əxlaqı var ki, bu kimi belədir. Və ya Necm surəsi: "Vəmā yəntigū ənil havā in huwa illə zikrun lil-aləmin". Hüzesem in huve illa vehyun. Özünden hiç ne demez her ne dese. Allah'ın sözünü deyir. Peygamber için Allah buyurur. Demek ki emir el müminin ibn Abi Talib vesselam da özünden hiç ne demez. Her ne dese Allah'ın sözünü deyir. Dördüncü. Laqad manna Allah 'alal mu'minina iz ba'asa fihim rasulan min anfusihim yatlu 'alayhim ayatihi ve yuzakkihim ve yuallimuhumul kitabe vel wal Allah minnət qoyur möminləri boyunda ki, sizin içinizdən bir nəfər rəsul seçdim. Neynəsîn? Yəqru aləyhiməyətə Allahın ayətlərini çatdırsın sizə, ondan sonra sizi təmizləsin, kitabı və ya, hikməti sizə öyrətsin. Demək, əmirül möminin də bu şəxsdir ki, Allah onu seçib insanların içindən ki, Allahın kitabını çatdırsın, insanları təmizləsin. Əliyə yaxınlaşarsan təmiz olarsan. Ə əleyhi salatu vesselam. Əli əleyhi salamdan uzaq düşərsən, olarsan nə təmiz. Başqa bir hədisdə deyir: "Əmnə ayinullah, mən Allahın gözüyəm." Yəni mən kimə yaxşı gözlə baxıram, Allah da ona yaxşı gözlə baxır. Mən kimə pis gözlə baxıram, Allah ona da pis gözlə baxır. Sən Hz. Hz. Zəhra'yı yası saxlayırsansan, Əli rəsulullah sənə yaxşı gözlə baxır. Deməli Allah da sənə yaxşı gözlə baxır. Bu kişinin yanındasan, bunun bu kişinin bayrağının altındasan, Allahın bayrağının altındasan. Necə ki qoydıb Əl-i-l-salam üçün peyğəmbər buyurur ki, "Vilayetu Ali'in hisni. Əlinin vilayəti mənim qalamdır. Fə mən daxilə hisni ki, mənim qalama girsə, yəni Əlinin vilayətini qəbul etsə, fə mən daxilə hisni əminə min əzabım, mənim əzabımdan amanda qalar. Ona əzab, əzab yetişməz. Ona əzab gəlməz." 5-ci ayə: "Və ma arsalnaka illə rahmeten lil-alamin." Mən sənə aləmlərə rəhmət göndərmişəm. Yəni demək, Əl-i-r-salamə də aiddir bu aləmlərə rəhmət. Allah Quranda peyğəmbər üçün buyurur ki, nə qədər ki sən insanların arasında olacaqsan, ora bəla yetişməz. Deməli Əli Əleyhissalam və nəsebi İmam Zaman nə qədər ki insanların arasındadır, ora bəla yetişməz, yəni qiyamət qormaz, bəladan məqsəd qiyamətdir. 6-cı budur və la'əmruk. And olsun sənin canına, Allah peyğəmbərin canına and edir. Yeganə şəxs Şəm surəsini oxumusunuz. Və Şəm və Duha. Və qəmər izaa təlahə andosun günəşə. Və ardıcə gələn aya təfsirindən baxmısınız hədislərə. Günəş peyğəmbərdir, qəmər də Əli rəzı -əl valləhəndir. And olsun Muhammədə, yəni sallallahu əleyhi və, və səlləm. And olsun Əliyə, əleyhi səlatu və səlam. Mənənsin daşıyırsan. 7-ci aya buyurur: Və ənaxtər tok mən səni seçmişəm. Ələssəlamu də deməyə xodavəndə mətal seçib. 8-ci ayə budur və innəke latəhdi ilasirətə müstəqim sən düz yola hidayət eləyənsən siratı müstəqimə həqiqi yola Nəmon sıratı müstəqimə hidayət elisən, əlbəttə bunun bir mənası budur ki, sən Əlinin yoluna hidayət eliyirsən. Çünki sıratı müstəqim necə ki, sən Həmz surəsini oxuyursan ha, ihtina sıratal müstəqim. İmam Sadiq deyir ki, dediyimin mənasını bilin. İhtina sıratal müstəqim bizi düzgün yola hidayət elə sözünü deyirsən ha. Namazın üstünə İmam Sadiq belə sıratı müstəqim Əlidir ya. Əmilül mömininin vilayətidir ya. Görün necə bir dənə ağır cümlə şədir. Deyir mənim üçün əfzəldir üstündür Əliyinin vilayətində olmaq nəinki Əliyinin balası olmaq. Əliyinin balası olmaqdan çox Əliyinin vilayətində olmaq mənçin üstündür. İmam Sadiqə (ə.s.) deyirə bunu. Bu daha üstündür. Bu daha artıqdır. Gözəl əziz şeyidlərimiz də eşidirsə, dinləyən varsa, bəzi şeyidlərimiz də e, bəzən şeyd olduqlarına görə də düz deyil, layiqdilər, ancaq Bəzən səid olduqlarına görə həddi aşırlar ki, məsələn biz səidük, biz məsələn artıq vəsay. Görsən İmam Sadiq nə deyir? Deyir, mənim üçün Əlinin vilayətində olmaq Əlinin övladı olmaqdan daha üstündür, əfzəldir, daha da daha, daha çox yuxarıdır. Deyir və innekələ təhti ilə sıratı müstəqimsən, sən Müstəqim sirata düz yola hidayət edänsə demək Əli Ələysəlam da kimdir? Düz yola hidayət eləyən şəxsdir. Özü öz sözlərində işlədi bu ifadələri bir neçə dəfə deyirdi. Ana siratul müstəqim. Düz yol mənəm. Namazda deyir: İhdinəssərata'l müstəqim. Biz düzgün yola hidayət elə. Sirata ləzeynə an'amta aləyhim nəimət verdiklərinin yoluna hidayət elə. Kimin nəimət? ənəməllah aləl möminin. Allah möminlərə nəimət verir uluarı. Ən böyük nəimət kimdir? Əhləbeytdir. Əhləbeytdən böyük nəimət varmı? 9 innalləzîne yubayi'ûna ka innamə yubayi'ûna llah. Səninlə bəyət edənlər Allahla bəyət eləyib. Peyğəmbərə deyir ha Allah bu sözü. Demək Əli ilə bəyət edənlər Allahla bəyət edib. Qala Rasulullah peyğəmbər buyurur: Mən ara da engəra Adəmə fi ilmi kim Adəmin elmin görmək istir və Nuhun fi itaəti kim Nuhun itaətinin görmək istir və İbrahimin fi xulləti kim İbrahimin Allah ilə olan dostuğun bilmək istir və Musa fi heybətə hər kim insanın heybətini bilmək istəyir. Və İsa fi səffətə hər kəs insanın səffətullah Allah Yəni kamillik sifətlərini bilmək istəyir. Bəli, Yəncər ilə Əli ibn Nəbi (t.c.) baxsın Əli ibn Əbi Talibə. Gör həzrət-i Mövlaya müttəqiyan nə əzəmətdədir, nə böyüklüqdədir, nə şəxsiyyətdir ki, varlıq aləmi onu dərk eləməkdən qüsurdur, qüsurludur. İndi bax bu Əli. Bu əzəmətli Mövlə (əleyhissalam) buyurur ki, "Haza fəxrün li, anazul bətul, şeyidətün nəsa". Bu kişi deyir ki, mənim üçün fəxrdir. Alemlərin səyyidəsi olan Fatime Zehra'nın həyat yoldaşı olmaq mənim üçün fəxrdir. Bu azamətli kişi görsən nə ilə fəxr eləyir. Mənim üçün fəxr budur ki, mən alemlərin səyyidəsi olan Fatime Zehra'nın həyat yoldaşıyam. <coughs> Gül Hazretə Fatime Zehra salamullah alayha kimdir və hansı məqamın yəsidir, hansı dərəcənin sahibidir ki, mövla-i müttəqiyəm bu ifadəni işlədir onun barəsində ki, onun həyat yoldaşı olmaq məncə fəxrdir. Dikət vurursunuz. Və nasibətə imana, ilma, mərifətə bax. Əmirül möminin Fatime Zehra salamullah alayha mərifət sahibidir ki bilir Fatime Zehra salamullah alayha kimdir ki bu ifadəni onun barəsində eşidədir ki onun həyat yoldaşı olmaq mənim üçün fəxrdir Fatime Zehra salamullah alayha alam ona fəda olsun alam ona fəda olsun bütün varlıq alam ona fəda olsun onun sinəsi hansı elmləri daşıyırdı görə hansı elmləri daşıyırdı Gönnə əzəmətdə bir şəxsiyyətdir ki, məəsumlarımız, məəsumlarımız, İmam Sadiq əleyhissalam, məəsumlarımız, yəni xüsusən İmam Sadiq əleyhissalam ömürlərinin bir hissəsini Fatime Zəhra salamullah əleyha qurbanlar onun haqqını əda etməyə. Vacib məzhəbin əsas şüarıdır. Fatime Zəhra salamullah əleyha. Aşiddid bədəfə gəldi peyğəmbərin üstə qaçaqaça qaça, qaçaqolla. <coughs> dedi ya Rasulullah bir şeylər görmüşəm. Bu bir neçə dəfə olub. Ey. Peyğəmbər gülürdü ona. Dirdə nə olub? Dirdə qazan qəynəyirdi. Qazan qəynəyirdi. Fatimə salamullah əleyha. Mən deyirəm, Fatimə salamullah əleyha əlin salıb qazanın içini qarışdırardı. Kaynar qazanla. Peyğəmbər gülürdü. Dirdə istəyirsən od istiliyi Fatiməni yandırsan. Bu qadın bir hədisdə var. Ona görə Fatimə adlanıb ki, bir hədisdə, bir neçə hədis var da, onları da danışmışıq biz əvvəllər. Hədislərdə var bu Fatimə ona görə Fatimə adlanıb ki, öz sevdiklərini və şiyələrini cəhənnəm odundan kəsib. Ha, şiyələrini ottan kəsibsə, ha, özü otta yanar. Və yahud gəlirdi peyğəmbərə dediyilə sallallah Fatimə Həsəni dünən dünyaya gətir, bu gün namaz qılır. İndi xanımlar daha yaxşı bilirlər bu məsələləri ki, qadınlar namaz qılmaz. Övlə dünyaya gətindən sonra peyğəmbər başırdı gülməyirdi. O bətuldur, bətuldur. Adi qadınlar kimi deyil. O bütün çirkinliklərdən uzaqdı, necasiyyətdən uzaqdı o. Səliman deyir, bir dəfə gəlir peyğəmbər görür Səlimanın başı qaçıb sanki. Belə havalı gəlir. Dədə nə olub Salman? Bir tähərsən? Dedi Ya Rasulullah. Getmişdim Əlinin evinə. Gördüm Fatimə Zəhra bir tərəfdə yuxuluyub. Qabağında dəyirman var, dəyirman daşı fırlanır. Hüseyn də beşikdədir, beşiyi kimsə yırğalır, amma beşik də yırğalanır. Peyğəmbər gedir. Deyir: "Bəli, mənim bu qızım bu əzəmətin sahibidir, yorulmuşdur, yuxuladı. Cəbrayil gəldi dəyirman daşını fırlada." Mikail də gəldi Hüseynin beşəyin yırqalıya ki, ayılmasın. Birdən Fatimə yuxudan oyanar, ağlayar. Birdən Fatimə yuxudan ayılar. Qəl Fatimə istirahətini eləsin, yuxulasın. Gör mələklər necə hörmətini saxlayır bu xanımın, çünki bilirlər kimdir və Allah onları onlara xidmətçi qərarı verib. Amma insanlar nəyinə gəlirlər, onun qapısına hücum edirlər. Ona hörmətsizlik edirlər, ərinə hörmətsizlik edirlər uşaqlarına hörməsizlik eləyirlər. Və indi də təəssüflər olsun ki, o hörməsizliyi davam elətdirirlər müxtəlif şöbələrdə olan insanlar və çox qarma-qarışıqdır. Allah İmam zamanının zohurunu təcil eləsin ki, bunların hamısına o gəlib son qoyacaq inşallah Taala. Allah bizi Fatime Zahra salamullah alayha'dan ayırsa alma. Onun qulluğuna çatmaq şərəfin bizlərə inayat elə. İlahi, kimin müşkülü var? Müşkülün həllilə ehtiyac olanların, ehtiyətlərini rəva ilə, iltimas dualar edirlər bizə. Ki siz möhtərämlər amin deyirsiz diyenə. İlahi, hamının kimin nə ehtiyacı var? Rəva ilə, nə müşkülü var? Həllilə, xüsusən qulaq asan qardaşlar, eşidən qardaşlar, bacıların nə ehtiyətlər var? Rəva ilə. Xəstələrə şəfa, kəramətlə, İlahi, Məhəmməd zamanının zohrun təcil elə bizi gözləyənlərindən, dostlarından qərar ver. كُلُّ نتا تماغ خوش بختيلين سعادة بزاد نسيب لَهِ بسم الله الرحمن الرحيم اللهم كون لوليك حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا معينا، حتى تسكنه ارضك توأى فيها تبيلا برحمتك يا ارحم الراحمين اللهم صل على الله محمد وعلى محمد